Mənim ismim Leyla. Mənim ismim Kemal. Bizim ustazımız Aziz Ustaz idi. Kiyin, Mələk Aşırışa getkən üçün bizlərə təzə ustaz Mədina söz girib başladı. Ustazdan biləmə yaxşı dəyəkən, ikisindən dərsi cədə yakadım. Nə ulanı dərsində bizə həzzətib, nə bizə dərsin axırında oyun oynayımız, kofi brekka çıxamız. Bizənin qrupada qızla köp, birdən oğul balaba. Mən az ingilis dillə nə okuyurmam, şun üçün ingilis deyədim qızıqlamam, şun üçün ingilis dillə okuyucusu olasın gələdim. Mən özüm okuducularıma oxşab, məktəbdə, YB-də okuducularıma oxşab, ingilis dillə okuyucusu olasın gələdim. Qırmızı xalq qıbaradan uruş nəvz var. Məsələn, bu test işləb oturalımız, ya bu məsələ məktəbdə vəcə işləb oturalımız. Şu vaxtda bu misalın cevabını başqa atıldı, bunu başqa çəkdim. Kim axiri mənəki doğru olub çıxadı, ya vaxtda mənəki ispatla, axırı nəçə? İngilizcədən başqa mən indi bir də Rusiyə açıla atırakən, mən Rusiyə gəp başlayacaq mən, o qədəsə məktəbdən Rusiyə qızıqamən. İlhamlanıb məsələn işinin yürəkində bir nəsə payda baladıdan ki, işinin nərsən çızıb, psix olub. Mən dizayner olacaq. Hi. Hi. What is your name? My name is Kemal. What is your name? My name is Leyla. What is your favorite color? My favorite color? Pink. What is your favorite color? My favorite color is black. Mən dərslərim olsanlardı, çünki özümə tərədim. Əpkəm nə qrup basında, nə qıza biləm, nə blokatlaşıb, kəyən yazarədi. O ilə eləməsədə də nə dərslər üçün. İngilis ilə cüdə yakalın oqa desə, mən məktəbdən əlabıxalara okuyman, B-dən nə maxt edilə. We love English!